Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Mir Yusifdən xəbər var. Mir Yusif ailəsi ilə birlikdə adaya köçüb. Axşamaz xəbər verir ki, müğənni İzmirdə Kuşadasından ev alıb. İfaçı uzun müddətdir xanımı və övladları ilə birlikdə ora yerləşib. Mir Yusifin övladları da orada təhsilini davam etdirməyə başlayıb. Qeyd edək ki, Nərgiz adlı xanımla ailəli olan müğənninin 3 övladı var.